kanalımıza müraciət edən əslən Beyləqan rayonu 1-ci Şahsevən kəndindən olan Orxan İmanov aprel döyüşlərində iştirak edib və 2-ci qrup əlildi. Onun bildirdiyinə görə Cənubi Qafqazda iki dəfə istifadə olunan Cəhənnəm olov silahından atəşi o həyata keçirib və bu barədə Türk mediası belə yazıb. Lakin aprel döyüşlərində iştirakından sonra özü və döyüş yoldaşlarının göstərdiyi şücaətə xaslı olmayaraq heç biri orden və ya medalla təltif edilməyiblər. Hətta qazimiz qeyd edir ki, onun şücaətlərinə görə şəxsi işinə bölük komandiri səviyyəsində təşəkkürnamə belə yazılmayıb. Epileptik tutmaları olan və heç bir müalicə vasitəsi ilə təmin olunmayan Orxan İmanovun bu və digər şikayətləri barədə daha ətraflı öz dilindən işlədik. Mən İmanov Orxan Sərxanoğlu, e, Beləqan rayonu bir şahsən kəndindən adam olmuşam. E, özüm 2-ci qrup e, hərbi xidmət dövrü 50- eytiyatlı olan gizirəm artilleriyə ça. Eee hal-hazırda Bakı şəhərinin Rayon Masatsər kəndində kirayəyə qalıram övladlarımın təhsili ilə bağlı. E, çünki elə bir e, təhsilinə bağlı deyəndə yan yəni kənddə də gedə bilərdi məktəbə. Mən elə bir övladımın biri e, anadan gəlmə qüsurludur. Ona görə də elə bir e, onun kənddə gedəsi məktəb, bağça elə bir şərait olmadığını görəm mən məcburam burda kirayə qalmağa. Aprel döyüşlərində elə bil e, iştirakımız bizim e, yəni əmrlə biz ora çıxmışıq, iştirak eləmişik. O əmrləri mən elə bil e, sənə şəklində də göstərə bilərəm. Və e, o səfərbərlik və hərbi xidmətə çağıdılma bəyanatının şöbəsində də var. Bütün şəxsiyyət şimalçılar da var. E, hərbi biletin xüsusiyyətlər bölməsində də var. E, Mənim iştirak elədiyim əmir. E, i̇ştirak eləmişəm, orada 3 əməliyyata iştirak eləmişəm. E, Yastı təpə əməliyyatında, Yəhərqaya əməliyyatında. Ə ondan sonra Lələtəpə əməliyyatında yaxından iştirak etmişəm, Artleris olmuşam. Tosbira ağır ot atan sistemi Cəhənnəm olovu kimi tanınan bir silah var. Cəmiq Qafqazda ilk dəfə Türkiyə mediyası da onu yayımladı ki, Cəmiq Qafqazda ilk dəfə Azərbaycan Cəhənnəm olovu adlanan silahdan istifadə elədi. Bəli, o silahdan mən istifadə etmişəm. Cəmiq Qafqazda ilk dəfə olaraq mən istifadə edəmişəm Cəhənnəm silahdan. Və belə deyim də, göstərdiyimiz nailiyyətlər, göstərdiyimiz nailiyyətlər göz qabağındadır. Ə, aprel döyüşlərində göstərilən nailiyyətlər əldə olunan qələbə göz qabağındadır. Cənab prezidentimiz dəfələrlə çıxışında indi də ə, bundan qabaqda bütün çıxışlarında aprel döyüşlərinin Azərbaycan da ən böyük zəfər olduğunu, ə, yəni az bir müddət deyil idi, 25 il 25 il işğal altında olan torpaqlarımıza biz zəfər qazanmağımız və irəliləməyimiz, düşmənə gücümüzü göstərməyimiz bir daha sübut etdiyəki Azərbaycan ordusu var güclüdür və Azərbaycan ordusunun başında Müzaffər Ali başkomandan dayanıb. Və biz hər zaman, hər bir dəqiqə bütün torpaqlarımızı 2-ci Qarabağ müharibəsində olduğu kimi, vətən müharibəsində olduğu kimi faktiki aldıq biz, sübut elədik və biz bunu aprel ə, hadisələrində sübut elədik ki, biz hər bir zaman müharibə ilə öz torpaqlarımızı ala bilərik. Biz bu zəfərin qarşılığında heç bir ə, nə ə, medal, nə dəym təşəkkür bizə heç bir qiymət verilmədi. Aprel döyüşlərinin ağşammad. Mən. mən ehtiyatda olan gizirəm april döyüşlərindən danışaq. E, Ehtiyatlı olan giziram artillerisə və mənim e, yenə deyirəm e... Mənim və mənim, yəni döyüş yoldaşlarım. İndi mən özümdən danışıram deyə mənim deyirəm. Təkəbbürlük kimi çıxmasın. Həmişə mən, mənim mənim, mənim deməklə, yəni o təkəbbürlük kimi çıxır. Yəni özümü tərəfləmək kimi yox, sadəcə onlar indi müsabiəni məndən götürsüz deyə mən mənim deyirəm. Yəni orada döyüş yoldaşlarım da var idi. Onların da yəni haqqı danılmazdı. Orada iştirak edən bütün onlar yəni Orada da haqsızlıqlar oldu. Əlbəttə ki, əlbəttə ki. Nə kimi sizə haqsızlıqlar oldu? E, haqsızlıqlar bilisiz nədir? E, haqsızlıqlar daha çoxdur, daha çoxdur. Məsələn, bizə düşən medalları verirlər başqalarına. Məsələn, mənim şəxsi işimə şəxsi işimə hərbi komandiri, bölük komandiri səviyyəsində olan bir şeyə təşəkkür belə yazmadılar. Bölük komandiri səviyyəsində, tağım komandiri səviyyəsində olan bir təşəkkür mənim şəxsi işimə yazmadılar aprel döyüşlərindən sonra. Aprel döyüşlərində e, belə deyim də bəzi orada e, rütbəli şəxslər var idi ki, e, bizə qaydırdılar ki, e, nə istəyirsinizsə e, medal falan, nə bilmirin nə. Evdəki medallarınızı gətirib verəcəyik, tağın yaxaçı. Mən orada dedim ki, sizin evdəki medallar bizə lazım deyil. Bizim haqqımız olan medallar bizə lazımdır. Mən sizin medallarınıza nə edirəm ki? Mənim haqqımdır, döyüşmüşəm. Verməlisən məni ruhlandırmalısan. Medal verməsə mən ruhlanmalıyam. Təşəkkür verməsən. Mən düzdür, xidməti vəzifələrimi, vəsif borcumu yerinə yetirmişəm. Sizin də vəzifə borcunuz bizi mükafatlandırmaqdır, bizi ruhlandırmaqdır ki, biz növbəti döyüşlərə canla başlaq ki, siz bizi qiymətləndirirsiniz. Bizə qayıb verdilər ki, nə yaxşı halı sizi sevinin ki, tutdurmamışıq sizi. Mən də belə təəccüblü qalıram ki, bizi tutdurmamısınız deyəndə biz Ermənlərlə savaşırmışıq. Biz Azərbaycanlarla savaşmamışıq. Burdan yani Hansı məna çıxır, nə məna gəlir? Mən çatma. Hələ də bu baxda qədər mən düşünürəm ki, onlar bizə deyirlər sizə hələ tutdurmamışıq. Nə anlama gəlir bu? Addan çəkmək istəmirəm. Artıq o, o söhbətin üstündən çox keçib. Sadəcə olaraq indi məsəl müsahibə əs əsnasında deyirəm. Həmin şəxslər vəzfəyə də getdilər, həmin şəxslər əlavə bizim hesabımıza rütbə də aldılar. Gələndə məsəl rütbəsi major idi, aprel döyüşlərindən sonra oldu polkovnik leytnant. Ona vaxtından əvvəl rütbə deyirlər də. Mükafatlandırdılar, onlara rütbə verdilər. Hansı ki döyüş meydanında maşını ata bilməyən, maşından istifadə, döyüş maşından istifadə edə bilməyən şəxslər ə, rütbəyə getdilər, daha böyük vəzifələrə getdilər. Ancaq bizə bir təşəkkürü çox gördülər, yəni. Belə. Ondan sonra ə, mən ə, orada sıralardan xəstəliyimlə bağlı, yəni ə, hərbi xidmət dövründə yazıblar mənim xəstəliyimi. Aslında hərbi xidmət dövrü deyil, məndə döyüş tapşırıqlarını yerinə yetirən zamandır. O da da travma da almışam. O travmadan daha kəskinləşdi mənim epilepsiyam tutmaların daha da kəskinləşdi. O e, bilirsiniz nevroloji ilə bağlı xəstəlikdir. Mənim e, xəstəliyim daha da kəskinləşdi, e, daha da pis hal almağa başladı. Nəsə, məni ordudan təxirislədilər, başqərəqə hərəsinin əmri ilə 156-cı e, maddənin V bəndinə xəstəliyə görə. Güya ki mən bu xəstəliyi, e, belə deyim də, hərbi xidmət dövründəki xəstəlik, ümumi xəstəlik kimi mənə təxirislədilər. Ancaq mən xidməti vəzifələrini yerinə yetirən zaman o xəstəlinə bağlı çıxmalı idim xidməti vəzifələrini yerinə yetirən zaman. Ə피qrizdə sizə göstərə bilərəm. Hərbi Baş Klinik Həstəlxanə Hərbi Həkim Komissiyası mənə yazıb: ə, "Xəstəlikdir, hərbi xidmət dövründə alınmışdır. Sülh dövründə yararsız, müharibə dövründə məhdud yaralı." qərar verilib. Əslində mən xidməti vəzifələrini yerinə yetirən zaman və mənə prezident təqdiri düşürdü orada. Ə, mənə qazilik düşürdü deyə. Bilmirəm indi hansı qurumun nə məqsədinə məndə başım çıxmadı. Bilmirəm axı mən həkimlərlə nə yazdıq, nə, nə danışdıq belə yazdılar, mən elə çıxdım, sonradan bildim, Davsanət də dəyişdirə bilmədim. Qaldı bu həssizlikdə belə öz yerində. Müalicələrimizə xeyr, heç bir kömək eləmirlər. Hal-hazırda bax mən dərmanla yaşayan adamam. E, Depakin Chron atıram 500-lük. E, əvvəl e, nə bilin, başqa-başqa dərmanlar atırdım, onlar təsir eləmədilər. Kəsimişəm buya 500-liyə. E, epilepsiya tutmaları, tez-tez tutmaları ilə e, Sosial Müdafiə Nazirliyinin səhifəsindən də axtarıb tapa bilərlər. Mən 2-ci qrup əlilləm heç bir heç bir mualicəm də heç bir köməklik yoxdur. Nə rayon mərkəzi xəstəxanasında, rayon mərkəzi xəstəxanasında belə qeyd edirlərəm, dərmanlarımı pulsuz alıram oradan. Budaki Almaniyam, çünki Nazer yer kabinetinin təsdiq elədiyi dərmanlar siyasəti var. Həmin ordoq mənim dərmanım da var. Belə alıram. Yəni o da alıram demək olarsa, qırğın dava. Hər dəfə gedirəm 500 yerin əvəzinə 300-lük verirlər. Mən də gətirəm məcburam onu 2-2 atıram, buda deyir 600 doza. Dozan artıram, mənə ziyan edir. 500lük gəlmir, nə bilim vermirlər, dərman gedir belə falan, danışıqlar. Dərmanımız yoxdur, çatmır heç kimə. Qırğınla dəva ilə biz zülümdə 500-lük əvəzinə 300-lük alıram. Ha o almaq demək olarsa yani, təminat demək olarsa ona. Heç bir məlzemdə kömək eləmirlər. Nə hərbi hərbi stelada gedirəm, 3 gün 5 gün saxlayırdılar, çıxarıb göndərirdilər. Epikrizləri də göstərə bilərəm. Artıq ə, mənim ə, xəstəliyim, tutmalarım, ə, belə deyim də, aşırı ə, şey, ə, hal almağa başladı. Tez-tez tutmalar, hər hissələrdə tutmalar dəvüş dö tapşırığını yerinə yetirən zaman atəş mövqeyində tutma və o atəş mövqeyində tutulan tutmanı mən ötpastır elədilərsiniz çünki mən atəş mövqeyində mən tutmalarım olmayıb. Nəd nədir? nədir? E, orda mən bunlara deyirlər ki, məsələn, bu xəstədir, bunu atəş mövqeyinə dəldim. Əslində mən e, məndə göstərilib orda e, birinci e, epikriz çıxarışda göstərmişdi ki, e, yanan otaq, axar suya, döyüş maşınına, ağır texnikanın üstünə hərəkət edən maşının yanında olmaz, qatı qalan getmək olmaz. Amma mən həmin həmin vəziyyətimlə gəlib mən aprel döyüşündə döyüşmüşəm. Bizim bəzi e, o başları boş, cibləri dolu olan məmurlarımız deyir ki, aprel döyüşləri Vətən müharibəsi hesab olunmur və bizə tapşırıq gəlib ki, aprel döyüşlərində iştirak edənləri qazi düşmür, veteran düşmür, onlara verməyin. Mən başa düşmürəm. Prezidentimiz deyir ki, aprel döyüşləri bizim zəfərimizdir. Aprel döyüşləri Azərbaycanın ərazi bütövlüyünün bərpası uğrunda gedən döyüşlərinin açardı qapısınıdır. Məmurlarımız deyir ki, yox, elə deyir. Belə çıxır ki, məmurlarımız cənab prezidentdən ağlıdır. Mən belə düşünürəm. Və həmin məmurlardı ki, biz biz qaziləri biz döyüşən iş qazi yox. Biz döyüşənləri, biz müharibədə iştirak edənləri xalqın üstünə qaldırırlar, prezidentin üstünə qaldırırlar. Cəmaatı qızıqlandırırlar. Bax, e, aylardır aylardır məhkəmələrdəyəm və 2016-cı ilindən 21-ci il, il məmsürnürəm. Bu illər ərzində məmurlar mənim və mənim timsalımda minlərlə, minlərlə döyüşən qaziləri, veteranları ə əllilləri bax bu şəkildə narazı salaraq dövlətin üzərinə qaldırırlar. Əslində mən cənab prezidentə üzümü tutmalı deyiləm. Çünki cənab prezidentə qədər o qədər məmur yığını var ki, o məmur yığını bizim problemlərimizi həll etməlidir. Niyə görə mən birbaşa cənab prezidentə müraciət etməəliyəm? Bu məmurlar ona görə təyin elib ki, xalqın probleminə baxın da. Prezident orada birinci şəxsdir. Biz birbaşa məmurlarsız, vasitəsiz birbaşa biz prezidentə müraciət eləyirsə, deməli bu məmurlarda problem var da ki, bunlar bizim problemimizi həll etmirlər ki, biz birbaşa cənab prezidentə üz tuturuq. Biz cənab prezidentə niyə üst tutmalıyıq ki? Ən sonda biz ona üst tutmalıyıq. Biz yəni birinci ona üst tuturuq ki, bizim problemimizi həll elə. Cənab prezident nə qəd adam bu problemi həll etsin. Bu məmurlar baxmaq lazımdır, araşdırmaq lazımdır ki, bu məmurlar niyə bu cəmiətin problemini həll eləmir. Məsələn, Şirvan inzibat məhkəməsinə müraciət etmişik biz ki, ə, ə, bu qaziliklə bağlı veteran sənədinin verilməsi ilə bağlı ə, və ə, belə deyim də səbəb gətirlər ki, ə, 94-cü il may ayının 12-sindən sonra, səhv eləmirəmsə may ayının 12-sindən sonra, döyüş əməliyyatlarında iştirak edənlər mütləq yaralanmalıdırlar ki, onlara veteran verilsin. Ona görə mən də faktiki yaralanmışam, amma əlimdə ibtidai sənəd yoxdur da, tibbi sənəd yoxdur. Bu tibbi sənədin verilməsi üçün, bunun təyin olunması üçün ekspertizə gərəklidir. Bu ekspertizə gərəklidir ona görə ki, təyin eləməzdilər ki, bu adam həqiqətən əlidə ya yaralanma var ya falan, nə bilim nə. Mən də o yaralanma sənədini gətirib verməliyəm məhkəməyə. Döş həmrəyliklə tutuşdurmalılar və məhkəmədə hakim qərar verməlidir. Gedirəm hakim məhkəməti bəkspertizaya təyin eləməli olduğu halda deyir ki, bizim səlahiyyətimiz yoxdur, bizə bu səlahiyyəti verməyiblər, bizim səlahiyyətimiz yərimizdən alınır, mən tibbi ekspertizaya təyin eləyə bilmərəm. Gedə özüm müstəqil yanaş. Müstəqil də mən mülki vətəndaş olaraq hərbi tibbi ekspertizaya yanaşa bilmərəm. Getdim səfərbərlik rəisliyinə müraciət elədim Beyləqan şöbəsinə. Və sağ olsunlar, onlar oradan sənədinə lazımca verdilər. Nə sənədlər lazımdır, mən topladım, verdim. Hazırlandı, gəldi. İndi e, gəlirəm hərbi tibbi, e, e, tibbi ekspertiza, məhkəmə tibbi ekspertizə patoloji anatomiya mərkəzi ayrı bir qurumdur. Gəlirəm ora, həmin oranın e, işçiləri rəisi, e, şəxsən rəisi ilə də görüşmüşəm, rəisin müavinini ilə də görüşmüşəm, şəxsən özün görüşmüşəm. Yəni deyir ki, bu söhbəti yadından çıxar. Mən heç bir e, tibbi ekspertizə keçirtmirəm. Bizə konkret tapşırıq gəlib ki, Ə, ekspertizə keçirtməyin aprel döyüşlərində iştirak edənlərə və deyir bu çoxdan olan şeydir sənin əlində ibtidai sənətin yoxdur deyim mən səni ekspertizə eləyəmərəm. Mən də deyirəm ki, qardaş mənim əlimdə ibtidai sənətim olsa əgər ki bu adam yaralanıb. Sənə nə deyirəm ki, mən ekspertizə nə ehtiyacım var? Mənim sənətim var da əlimdə artıq. Ekspertizə ehtiyacım var onlar ona turki sənəd verəsiz mənə ki bu adam həqiqətən yaralanıb. Bu. Və mən onu məhkəməyə təqdim eləməliyəm. Məhkəmə də üstündən atır, ekspertizə də üstündən atır. Bəs yaxşı indi mən kimə müraciət edeyim? Deyir bizə konkret tapşırıq gəlim ki onlara verməyin. Deyirəm, Kim verir bullara bu tapşırığı? Mənə çatmır ki, bu tapşırığı bullara kim verir. Ona görə biz də avtomatik deyirik. Məcburiyyət cənab prezidentə müraciət eləyirik ki, ay cənab prezident, xahiş eləyirik, qurban olmusuza yalvarıram, bulları bir araşdırır gör bullar kimdir. Bir ə, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi cənab Nağiyev, bir araşdırın bulları görək bullar kimdir, nəyə qulluq eləyir, nəyə xidmət eləyirlər. Bu ordunun zəfərin Niyə kölgədə qoyurlar? Niyə xəbər gətirlər? Bu qalıb ordunun zəfərinə bunlar kölgə saldılar, ey? Biz qalıb ordunun əskirləriyik. E, biz gedib e, uduzmamışıq. Nə bilim, e, üz qarası olmamışıq, qaçmamışıq, fərari deyilik. E, biz sorpaqlarımıza Ermənliyə verməmişik. Bir addım biz geri çəkilməmişik. Bu gün Azərbaycan ordusundan bir dənə fərari yoxdur. Bu bu, bu şeylərin qarşısında bizim e, e, yəni haqqımızın cavabı budur. Belə olmaz axı.